Sürət, rəngarənglik, biraz da həyəcan. Bunlar uşaqlar və yeniyetmələrin sevdiyi atraksiyonları əyləncəli edən əsas məqamlardır. Bəs necə etmək lazımdır ki, bu əyləncə yarana biləcək texniki problemlər üzündən peşmançılıqla nəticələnməsin? Zavod istehsalı olmayan atraksiyonların istismarına tərəfimizdən icazə verilmir və onları agentdə qeydə alınmır. Nazirlər Kabinetinin 102 sayılı qərarına görə texniki təhlükəsizlik sertifikatı təmin olunmalı və dövlət reyestrində qeydə düşərək çıxarış alınmalıdır. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən müxtəlif məkanlarda yerləşən atraksiyonlarda aparılan reydlərlə yanaşı, Ədliyyə Nazirliyindən alınmış çıxarış əsasında ildə bir dəfədən az olmayaraq texniki müayinələr də aparılmalıdır. İctimai təhlükəsizlik məqsədi ilə atraksiyon operatorlarının peşəkarlığı da vacibdir. Yəni, təhlükəsizlik baxımında əsas məsuliyyət parklarda atraksiyona cavabdeh şəxslərin üzərinə düşür. Burada işləyirəm. Hər gün tezdəndən gəlirik, saat 10-a qədər onlar hamısı yoxlanılır, atraksiyonlar. Əlavə də gəlib yoxlayırlar. Demək olar ki, elə ayda neçə dəfə gəlib yoxlayırlar. Mən elə də çox qorxmuram. Yəni, bəziləri çox sürətli, çox hündür olanda o vaxt qorxuram. Məncə, yaxşı vəziyyət edilir. Özləri qabaqcadan müraciət edirlər ki, yəni, buna olmaz, buna olar. Çox güvənirik də. Güvənsiz olsa, heç deməzlər ki, bu uşaq minsin bura. Atraksiyonlardan istifadə üçün dəniz kənarı bulvara da üst tutanlar çoxdur. Amma nəzər almaq lazımdır ki, əvvəl görməyə adət etdiyimiz keçmiş atraksiyonlara indi bulvar ərazisində rast gəlmək mümkün deyil. Köhnə atraksiyonların fəaliyyətinin dayandırılması yeni atraksiyonlarla əvəz olunması ilə bağlıdır. Yaxın gələcəkdə yeni atraksiyonlardan əvəz olunacaqlar. Ərazidə 5 atraksiyon fəaliyyət göstərir və yeni bir atraksiyonun quraşdırılması ilə də bağlı işlər görülür. Atraksiyonlarda texniki təhlükəsizlik qaydaları nə qədər təmin olunsa da təhlükə gözlənilmir demək düzgün deyil. İlk öncə bu əyləncədən istifadə edənlər özləri təhlükəsizlikdən əmin olmalı və tələb olunan qaydalara düzgün riayət etməlidirlər. Hər kəsə xoş istirahət arzusu ilə Günay Bünyadzadə, Oqtay Qasımov, ATV Xəbər.